Gözümüz aydın. Qalxdı. Azərlaydı. Alə, neftimizi deyirəm də. Neftimizin qiyməti qalxdı. Gündə Azərbaycanımıza 102 milyon manat girir büdcəyə. Saata düşür hardasa 4.25 milyon manat. Dəqiqəyə də belə 70 min manat gəlir. Gəlməyinə gəlir, atan balası. Bəs gəlir. Hara gedir? Yadınıza salım ki 20 dollar olanda qaldırdınız. İndi qalxdı da? Salonda benzini. Əşi bizdə məmurlar düşəndə qaldırırlar, e, qalxanda salmırlar ki qiyməti atan balası. Bunların qalxanları nə qədər dəyərlü olsa, bizim tinimiz dübbə düzdür ha. Gördünüzmü, dəyərlər vətənlər? Hələ bu rəsmi rəqəmdə. Sutka ərzində 102 milyon manat. Bu hələ mən əminəm ki, bu hələ rəsmi rəqəmdə bu yalandır. Sutka ərzində 102 milyon manat yox, e? 200 milyon dollar gəlir. Prosto bunu gizlədirlər. Bu yalan rəsmi rəqəmdə. Hələ lapdiyaya 102 milyon manat. Bunu saata vuranda gördünüzmü, nə qədər elədi? Dəqiqəyə vuranda nə qədər elədi? Bir gündə 102 milyon manat hara gedir, dəyərlən vətənlər? Hə? Əlbəttə ki, əlbəttə ki, İlham Əliyev pozğun əxlaqsız İlham Əliyev ailəsinin cibinə, əxlaqsız küçə qadını Mehriban Əliyevanın cibinə bu 102 milyon, gündə 102 milyon deyirlər bu rəsmi rəqəmdir. Bundan uşaq pulu verdilərmi? Verirlərmi? Vermirlər. Neftin qiyməti ucuz olanda bu qardaş düz deyir. Ucuz olanda da qiymətləri qaldırırlar. Neftin qiyməti baho olanda da qiyməti qaldırırlar. Əziyyət çəkəndə elə bu neftin sahibi xalq olur. Azərbaycan xalqı, bəs bu sərvətinə nə vaxt sahib çıxacaqsan, hə? Artıq neftin bir bareli 135 dolları keçibdi Azərbaycan neftinin. Hə, İlham Əliyev Londonda həssisə unudubdu. Bir çünəmi, balaca bir şəhəri mi almağı? planlaşdırır. Əxlaçsız arvadı üçün, əxlası qızları üçün, pozğun qızları üçün. Eləm Azərbaycan xalqı. Bəs sən nə vaq haqqını tələb eləyirsən, hə? Niyə bir dəfə biz səsimizi çıxarmadıq, hə? Uşaq pulunu verin bu pulla. Yaxşı bir pensiya verin. Normal iş yerləri, zavodlar açılsın da bu sutkalıq 102 milyonla. Elə tək bir günün pulu ilə Azərbaycanda ən azı bir 10 min kişini işlə təmin edəcək bir zavod açmaq olar açılar mı, açmazlar. Çünki bunlar bu ölkənin düşmənləridir, vətən xainləridir. İlham Əliyev, Mehriban Əliyev və bunu anlayın artıq. Ölkədə nə baş verirsə, onların birbaşa səbəbçarı o 2 dənə ərarvatdır. Hə Azərbaycan xalqı 102 milyon manat bir gündə hara gedir bu 102 milyon manat? Hansıdı? İlham Əliyev, Mehriban, Əli Nağiyev, nə bilim nazirlər, məmurlar, deputatlar, hamsa onların cibinə. Orda Bir qəpi belə xalqa çatmır. Xalqın bu gün dolanışığı birsiz nədir? Elə xalqın boynuna östükləri o cərmələrdir. Cərmələr hesabına bu gün xalqın qarını doyuzurlar qəpi quruş. Amma o neft, neft gəlirlərini bax bu fayşə, əxlaqsız ailə daşıyır Avropiya. Elə nə vaxta ki mötörə priyəcəyəm. Əşyə puldan, o neftdən bizə nə? Onlar onlarındır. Xeyr, bu neftin pulları hamısı xalqındır. Buna sahib çıxmaq lazımdır. Ömür boyu qəbul etmək lazımdır. Faişə mehribanın petuq ilamın. Xeyr, elə bir şey yoxdur.